Salam İlqar, salam qardaşım. Videonun aşağısında şərhlər bölməsində yazmışsınız ki, page şəkillərinə öncəki ilə indikinə baxıb müqayisə aparmaq olarmı ki, orada hər hansısa bir dəyişiklik varmı, yoxmu? Dedim, şərhlər bölməsində cavab yazmaqdansa ətraflı elə şəkillərini özlərini göstərim. Müsavat TV-nin əməkdaşlarının çəkdikləri kadrlarda olan yanmış düşmən postu, buradakı postu, o kadrlarda görünən tikili, bu tikilidir. Bir sözlə, 5 iyul 2020-ci il tarixli fake şəklinə baxırıq. Sentinel Hub resursunda burada görürük ki, hər hansısa bir yanğın baş vermiş ərazi görünmür. Nə postda, nə postun yaxınlığında. Səngərlərin özünün, postun özünün konfigurasiyasına baxırıq, gizgilərə baxırıq, yollara, səngərlərə və s. Sonra baxırıq 15 iyul 2020-ci il tarixli page şəklinə və görürük ki, postun konfigurasiyasında, yolların konfigurasiyasında hər hansısa bir dəyişiklik yoxdur. Lakin postun özündə yanğın baş vermiş ərazi görünür. Digər tərəfdən bu post, arxadakı postu, düşmən postudur. Ondan öndə də düşmən postları var və yollar gedir. Lap yuxarıda, Çoxana bir istiqamətində bizim postlardır. Həmin postlardan düşmən postları bu aşağıdakı ərazi ovucun içində kimi görünür. Burada böyük yanğın ərazisi var. İkinci yanğın ərazisi bizim Qaraqaya istiqamətində olan Qaraqayadan sonraki ikinci postumuzun ərazisində var. Üçüncü ən böyük yanğın ərazisi Musakənd ərazisindədir, hansını ki ermənilər Movses adlandırır. Deməli, bu üç yanğın hadisəsinin üçü də döyüş əməliyyatları baş verəndən sonra baş verib, ya artilleriya zərbəsi, ya digər vasitələrlə zərbə endirilməsi zamanı yanıb, yaxud güclü atışma gedərkən dəlici, yandırıcı, əgər səhv etmirəmsə, güllələr deyilir. Onlardan dəyib və alışma hadisəsi baş verir. Yəni, peyk şəkillərindən görünən dəyişikliklər bu qədərdir. Ayrı əlavəm yoxdur. Hər hansısa bir nəsə, yəni də sualınız olsa buyurun. Sizin videolara baxıram. Azərbaycanın, YouTube-un Azərbaycan dilli segmentində sizi hamı tanıyır. Videolarınız çox məşhurdur. Mən də baxıram, nəsə yeni page şəkilləri ilə bağlı, təhlillərlə bağlı nələr isə öyrənməyə çalışıram. Əməyinizə görə sağ olun, Allah razı olsun. Bu qədər, nə vaxt nə lazım olsa deyin.